وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. Yani sulh için yeter oldu. Kabakta yani imam durur. İmam kalkanda yani başı belki. Arkadakiler de yani isterse gülmeyi tutursa yani belki gülmeyi. O halde yani o... Ve de namazda artık hareketlerin namazı pozup pozmaması bari de böyle bir kayda var. Aliler şart koşullar. O edilen artık hareket lüzumsuz yere edilirse ve devamiyetli edilirse bu halde namazı bozulur. Yok sebepten dolayı olmuşsa ve devamiyetli olmasa bozulur. Ama gülmeye alimler deyince kehkehiyle gülünürse hatta aşırıksa artık namazı bozulur. Yok şimdi gülümseyipse ama özünü saklayıp da kehkehiye falan gitmeyipse o zaman namaz devam ediyor. Ama gülümsemeye özü hükmü mekruhtu namazda. Gülümse elbette ki. Artık hareketlerden sayılır. Sadece özü saxlasın ki qahqahıya getməsə namaz səhiyyidir. Askıranda özün deyirsən. Çünkü Peygamber sallallahu aleyhi ve sellemini məzəmmət eləmədi elhamdülillah deyən. Yəni hamı qala deyəni qınadı. Dedi bu namazla namaza. Cümə xütbəsində belədir ki, hətta vacibləri belə demirsə, nəinki müstəhəbləri. Cümə də heç sənə aşağı olmaz, heç sənə aşağı olmaz. Amin. Heç sənə amin, nə salavat. Bir dəvdə olmaq, cümə günü belə, mən işimi belə durmaq olmaz da. Bəli, qadağa gəlir. Ancaq cümə. Yox, ümumiyyətlə, namazlarda, namazları gözləmək, meçsində. Bunlarda ümumiyyətlə, eləncə oturmaq bəyənirəm. Ki açıq aşağı hədis gəlir. Bəlkə dua cümədə dua gəlməyir. Amin ümumiyyətlə deyirəm. Bəlkə heç sə danışır. Cümə əsnasında, mutlu əsnasında heç sə deyirəm. Təsəvvür elə ki, yaxşılığın əmrini pisliyə çəkindirmək vacib bir işdir. Düzdür mü? Birisi də danışır cümlədə. Və sənin artıq üzərində vacibdir ki, onu susturmaq. Düzdür, çünki münkər bir hərəkət edir. Amma buna baxmayaraq, eləsin, sənin öz namazının savabı gedir. Əgər vacib Allah məsəli sərməyə. Bu hədisə görə alimlər deyil, heç sədimək olmaz. Heç, sadəcə diqqətlə imama qulaq asılmaq. Kime sun çay? Ali kardeşim de özür dilerim. Böyle ot olmaz yani. Ne gel? Kadagal gel. Yani ayağı bir ot. Ayağı kucaklama ve parmakları birbirine kesip. İkisine de ne gelip ver. Dağlamalı adı. Ayağı kucaklamağın hükümeti de bilir ki İbn-i Rahimoğlu diyor ki insana yuxu getirmeyene sebebidir. Ona göre gelip yine düzün Allah yani. Tarı dəlil yoxdur. Cümədə ayaqları bu zaman cümədə gəlir. O ümumiyyətlər meçiddə namazı gözləyirsənsə yenidə tutmaq olmaz. Evdə belə adi vaxt. Elə adi, əsas nəhi meçidə gəlir. Sonra sol əli arxaya qoyub oturmaq. Yox, istənilən kimi otur, sadəcə ayağı uzatmaq bəyənilmir, dizləri qucaqlamaq bəyənilmir, əl barmaqların, o qoymaqlar, əl barmaqların bir-birinə keçirmək, sol ələ söykənib, sol əlin bu hissəsini, əl istənməsi bu hissənin adı gəlir. Arxaya qoyub əli bu hissəyə söykənib oturmaq qadağa gəlir. Belə iki əli qoysun bir şey yoxdur, sağ əli qoysun bir şey yoxdur, sol əli böyrüvə qoysun bir şey yoxdur. Qadağa məhz bu hissəyə gəlir. Hədis müqeyyəd olaraq gəlir. Əli mütləq olaraq gəlsəyir, deyərdir, amma hətta bu əzanın adı zikri olunur. Onda yumruqsa olardı. Əgər gəlsin ki, əlin üzərindən söykənib deyəmək olmaz, deyərdir, ümumidir, ümumidir də saxlayırsan. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm
qeydlə. Namazlar necə başa düşür? Belə saf düzəldisə, saf başlayanda nə düzəlir, düzəlir. O çox xoşa gəlməz bir haldır ki, imam qala-qala insanlar başlayır safla məşğul olmaq. Biri deyir dala get, biri get qabağa get, biri deyir nə bilim, bir rəş, biri deyir belə dur. Yəni bu imamın haqqıdır, heç kimin ixtiyarı yoxdur. Ta ki imam kimsə təyin eləmədiyizə ki, filan kəsən safları düzəldir, məsələn, arxa sıralara tapışırmaq. Amma belə heç kimin ixtiyarı yoxdur danışmaq. Arxa sıralarda imam yoxdur. İmam əgər kimsə təyin edirsə və yaxud da bir nəfər belə indi görürsə, həqiqətən çətinlik varsa danışır. Bizdə nətərdir, necə qəbirsanlıqda ölünü dəfinləyini hamı danışır, oradan gətir, buradan gətir, oradan qoy, yavaş qoy, çör, nə bilim, neynə. Məçistə də oyunu çıxarırlar. Hamı istəyir ki, danışsın. Hamısı qəlbi dolu. O şeylə sən mükəlləf deyilsən, sən niyə danışsın? Onu duymuş, onu Lutçiv Seyxs qarşıq. O da həmişə bizdə əks olaraq əməl olur. Bizdə deyəndə, yəni bugünkü namaz qılanlar arasında. İmam əgər səhv eləyərsə, yəni imam səhv eləyərsə, onun arxasındakı düzəltməlidir. Yəni qirayətdə səhv eləyərsə, onun arxasındakı düzəltməlidir qirayət. Bilən adamdır. Sözsüz, namaz imamın arxasında ən bilikli insanlardır yəni. Mən tez gəlmişəm, sən məsələn bilmirəm. Yox, sən tez gəlib durmuşsansa, gördüyüm, məsələn, alim gəlir, hafiz gəlir, ona geri verməlisin. Əgər imam qirayətdə səhv eləyirsə, onu bir nəfər yanındakı düzəltməlidir. Yox, əgər imam namazın rükunlarında və yaxud da vaciblərində səhv eləyirsə, bu zaman imkan dərəcəsində hamı kömək eləməlidir. Hamı o səhvi düzəldir. Çünki niyə görə? İmam əgər səhv elədiyisə, onu sözsüz ki, onu bilərəkdən eləmir. Düzdürmü? Xəta olaraq o səhv eləyir. Və arxadan da kimsə bir nəfər onun səhvini düzəltməsi və bu onda yenə tərəddüd olaraq qalır. Bir nəfərə vahizə eləməsinizsə, adətən bir nəfər, iki nəfər uzaqbaş edir. Cəmaat hamısı bilsə də susurlar. Amma qirayətdə isə hamı meclisin arxa safından görsən ki, qirayəti düzəltməyə çalışır. Və hər ikisində də fayda yoxdur, əksinə çətinləşdirir. Beləcə bir nəfərin deməsi yenə imamı tərəddüddə saxlayır, laf çaşbaş qoyur. Və qirayətdə də hamının deməsi, yəni imam yadından çıxardıb, gürültü gəlir məsciddən, hə, heç sizə deyə bilmir. Bir dənə maraqlı hadisə yazmışdı, Şeyx İbn Seymə Rəhməhullah bir dəfə yaşadığı yerdə məsciddə namazı qıldırarkən, Tin surəsində, Tin surəsini gətirə bilmir. Nəsə unutdurulur, gətirə bilmir, gözləyir ki, arxadan kömək eləsinlər, diyanır. Diyanır, elə bil macal verir ki, arxadan düzətsinlər, arxadan birdən gürültü gəlir. Yəni, Tin surəsində hamı bilirdi, Sadiyyədə, deyə gürültü gəlir, şeyx heçə başa düşə bilmir. Başlayır, yenə oxumağa gəlir orada, yenə diyanır. Diyanır, gözləyir, cəmat yenə birdən gürültü gəlir, uuu, deyə səs gəlir. Gözləyir elədi, bir dəfə, iki dəfə çatdıra bilmir, saxlayır, başqa sürə oxuyur, namazı bitirir, üzün çörür, hissədir, başlayır dağlama qabları, dağlayır, dağlayır. Bir dənə də kişi kimsə bədəvi yolla gedirmiş, gəlib dönüb, meclisdə namaz qıdırmaq. Durur əqə, deyilə, yey, iki kişi sən, sözü bir də Tin surəsi bilmiş, bu qədər milləti geriz qoyulmuş. Bir şey şalı çəkir üzünə, o qədər gülür. Həsəmin danışır buna, hə? Yox, öz başına gəlir, hə? Tələbələr danışırlar. Hədi, bu bir nəfər düzəldir. Sünnət odur ki, arxadın üçün arxada diyanırlar. Alimlər, hafizlər, niyə görə imamın arxasında diyanır ki, səhv eləyəndə, xatı eləyəndə qoy, onu düzətsin, hə? Yoxsa ki, hamı birdən danışır. Burada çox olur, burada çox olur, burada çox olur, burada çox olur. Alimlər deyirlər ki, savabı, fəziləti heç kimə vermək olmaz. Yəni, orada bir savab varsa, əslində burada sən yarışmalısın. Çünki Allah da gəlir, fəsdə bir qul xayra. Xeyir işlərdə yarışan. Və xeyir işlərdə başqasına verilməz. Necə ki, İbn Abbas heç Abbakir radiyalarına verməkdir. Suyu ki, ötürəndə Peyğəmbər sallallahu aleyhi səlləm. Əbu Bəkir, Peyğəmbər sallallahu aleyhi səlləm, İbn Abbas onun sağındaydı. Və sağdan verməliydi.
Sadəcə Əbbəkir solunda olduğuna görə, Əbbəkir böyük olduğuna görə İbn Abbas'a icazə verirsən, Əbbəkir verir. Dedi ki, Allah and olsun ki, səndən gələn nəsibimi heç kimə vermərəm. Alır suyu özü üçün, təbərrük yönü. Ona görə alimə deyir ki, savab fəzilət əldən verilməz. Və Peyğəmbər s.ə.v. gülümsəyir, onu iqrar edir. Ancaq deyir, bir halda ki, əgər imamın arxasında birinci safda, yəni özü fəzilətli böyük bir şeydir. Deyir, əgər ki, görsəniz, alim gəldi, hafiz gəldi, artıq onun haqqı da orada dayanmaq. Bu zaman artıq sən öz yerini verirsən. Çünki böyük bir şeydir, o qədər millətə namaz qıldırır. O qədər insana namaz qıldırır və o çaşa bilər, xatı eləyə bilər, hansı ki, Allah Rasulü Aleyhisselatü Vesselam'da baş verir bu şey. Və o da düzəlməlidir, namaz yerində olsun deyə. Sözsüz ki, yaxından düzəldənlə, kənardan düzəldənin eyni deyil. İnsanlar belə ki, bir şeyə vərdiş eləyirlər, sonra bunu dəyişdirmək doğrudan da çətin olur. Bizim vəziyyətdə alim gəlmədə təbii ki, məsələdə tələbələr gəlir. Hə, tələbələr olsun. Onlar çəkilməlidir birinci səfə. Hə, bəli. Çağırıb birinci səfdə laf imamın arxasında yerləşdirmək lazım. Bir-iki fəndir, hamısı kimi varsa. Varsa, indi tutlaq çox olarsa o heç. Yəni 3-4 nəfər məsələn. Bəli, çağırılmalıdır, qabağa çağırılmalıdır. Təki çox olsunlar, çəkirəm ki, qabağa, onun ziyanı yoxdur. Yəni o ümumi fayda içindir, xüsusi fayda için deyil. Və ümumi fayda da xüsusi faydalardan üstündür, belə bir qayda var. Onun orada dayanması bütün namaz qılanların mənfəətidir, bütün namaz qılanların məsləhətidir. Ancaq müəyyən bir şəxslərin orada dayanmasıdır. O, xüsusi bir insanların, xüsusi müəyyən bir insanların faydası. Ona görə ümumi məsləhə xüsusi məsləhədən önə çəkilir. Ona görə yer verilir. Onlara sözsüz ki, Allah Taala kərimdir və Allah Taala yenə onlara da əcri verir birinci səhnə ətirir. Allah kərimdir, o da boşuna verməz ki, savabı gəlib əziyyət çəkib, oturub, əməllərdə niyyətlərə görə. Hətta ola bilsin, iki qat savabı qazansın. Həm birinci safa görə, həmçində namaza, elm əhlinə ehtiram elədiyinə görə. Bir dedim ki, sübh namazını deyirsən, sünnətin olursa o həm də dəyər dərəcəcəyi salamdır, məsələ salamdır. Ümumiyyətlə, meçiddə hər hansı bir namazı qılırsansa artıq o təhiyyətə qaldırır. Qaldırır. Çünki Rasul sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən biri meçiddə girdikdə iki rəkət namaz qılmadıqca oturmasın və iki rəkət də ümumi gəlir. Nə namaz olursa olsun. Zöhrün deyərsə, sünnətin qılırsa. Nə olursa olsun. Əgər iki rəkət qıldınsa, istəyir fərz, istəyir nafilə. Əgər iki rəkət qıldınsa, artıq nədir? Ümumiyyətlə, sadəcə hər hansı bir namazı iki rəkət qılarsansa kifayət edir. Yəni, isqat edir, yəni ki, əslində fərzdir, təhiyyətül məscid fərzdir. Bəli, fərzdir. Radio olan görüşə görə fərzdir. Çünki Rasul sallallahu aleyhi ve sellem görəndə ki, biri girdi məscidə və oturdu, xütbəni saxlayır. Yəni, görünə qədər əhəmiyyət, xütbəni saxlayır və deyir, qıldın mı, deyir, deyir, qalx, qıl və onu tezləşdir. Çünki xütbəyə qulaq asmaq vacibdir. Bununla yanaşı ona namaz qıldırır. Qıl və tezləşdir ki, yəni öbürsü vacibi də əldən buraxmayasın. Bəs oturmursansa, ayaqda durubsansa, məkidə girdin. İlk namazın girməyə... Əsas o da oturmayasın. Düzgün də ayaqda dayanmaz gözləmək. Çox uzatmaq yox, belə qısa müddət qalıbsa... Məşhur oruzda da bəs, şey göndərlər. Səbəbli namazlar ona aid deyil.